Daha bir yol qəzası görən boyda qeydə alınıb. Sərnişin avtobusu ilə mini avtomobilin toqquşması bir nəfərin ölümünə, birinin isə yaralanmasına səbəb olub. Yol nəqliyyat hadisəsi Göranboy rayonunun Borsunlu kəndindən keçən hissəsində qeydə alınıb. Bakı-Gəncə marşrutu ilə hərəkət edən Daivo markalı sərnişin avtobusu Göranboy rayon Kələk kənd sakini 64 yaşlı Nəsrəddin Məmmədovun idarə etdiyi VAZ 21011 markalı minik avtomobili ilə toqquşub. Qəza nəticəsində VAZ-ın sürücüsü hadisə yerində ölüb. Avtomobildə olan sərnişin Göranboy rayon Borsunlu kənd sakini 47 yaşlı Habil Həsənov isə xəsarət alıb. Yaralı ətrafdakıların köməyi ilə Göranboy rayon mərkəzi xəstəxanasına aparılıb. Bugün təxminən saat 7 radələrində, axşam saat 7 radələrində ağır halda bizə xəstə daxil olub. Xəstənin hal-hazırda durumu orta ağır kimi, ağır kimi belə qiymətləndirilir. Lazım olan adekvat müalicələr aparılır. Demək olar ki, dinamika müsbətə doğrudur. Göranboydan gəlirdik. Gəldik bu Borsunlunun başında dönəndə avtobus gəldi, vurdu, bizədən o yadımdadır. Dönmək istəyirdi Borsunluya, avtobus vurdu. Onun sürüşündə xəbər yox. Sürətli gəlirdi avtobus? Bəli, sürətlə gəlirdi. Laf sürətlə gəlirdi. Hadisənin baş vermə səbəbləri aparılan araşdırmalardan sonra məlum olacaq. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir.